Afrika ülkeleri Fransa'ya meydan oxuyur. Senatorların Macron'a ünvanladığı mektubda neler yazılıb? Bu ve diğer haberler barədə irəliyən dəqiqələrdə daha etraflı məlumat verəcəyik. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Qısa anonslarımız var, birlikte izləyək. Blokada yalanları ifşa edilir. Qarabağdakı ermənilərin Laçın sərhəd buraxılış məntiqəsindən növbəti keçidi baş tutdu. Afrika ülkeleri Fransa'dan üz döndürür, rədd edilən Macron'a ülke senatorlarından açıq məktub ünvanlandı. 10 ildir bu məhəllədə yaşayırıq, su, kanalizasiya mümkün deyil. Çambolar düzeldiblər, üstünə şifir qoyublar, uşaq azdan düşür içərisinə, çox azına dağlı vəziyyət deyil. Şamaxının mərkəzində problemlər girdabında boğulan sakinlərin səsinə səs verən tapılacaq mı? İndi isə daha ətraflı. Ermənilərin blokada yalanları növbəti dəfə ifşa edilib. Belə ki, Laçın sərhəd buraxılış məntəqəsindən Qarabağdakı ermənilərin keçidi təmin olunub. Beynəlxalq Qızılxaç Komitəsinin əməkdaşlarının müşahidəti ilə Xankəndi Görüs istiqamətində Laçın sərhəd buraxılış məntəqəsində erməni əsilli şəxslərin sərbəst keçidi növbəti dəfə təmin edilib. Bununla bağlı yayılan görüntülərdə mülki ermənilərin sənədlərinin yoxlanılması, sonra gediş-gəlişlərinin təmin edilməsi əks olunur. Bu bir daha mülki ermənilərin sərhəd buraxılış məntəqəsindən keçidində heç bir maniyənin, hər hansı çətinliyin olmamasını göstərir. Həmçinin Ermənistanın Azərbaycan tərəfindən Laçın yolunu blokadada saxlandığı iddialarının yalan və böhtan olduğunu növbəti dəfə sübut edir. Birləşmiş Millətlər Təşkilatının bəzi nümayəndələrinin Qarabağ erməniləri üçün güya gərgin humanitar vəziyyətin yaranması iddialarına Qərbi Azərbaycan cümasından da cavab verilib. Qurum dünyanın ən ali təşkilatının ekspertlərini dövlətlərin suverenliyi və ərazi bütövlüyünə hörmətlə yanaşmağa çağırıb. Qərbi Azərbaycan icması BMT-nin insan hüquqları üzrə bir grup ekspertinin 2023-cü il 7 avqust tarixli qərəzli bəyanatını qınayır. Blokada, humanitar böhran kimi uydurma məqamların öz əksini tapdığı bəyanatın məzmunu onu deməyə əsas verir ki, BMT ekspertləri münasibət ifadə etdikləri məsələdən tamamilə bir xəbərdilər. BMT-nin insan hüquqları üzrə ekspertlərinin davranış məcəlləsinə əsasən onların bütün açıqlamaları faktlara, sübutlara, etibarlı mənbələrə əsaslanmalıdır. Bu mənada icma ekspertlərin davranış məcəlləsini pozaraq son vaxtlar bəzi idarələr tərəfindən aparılan anti-Azərbaycan kampaniyasının qurbanına çevrilməsindən təəssüflənir. Qərbi Azərbaycan cəməsi BMT ekspertlərini davranış məcəlləsinə uyğun olaraq öz müstəqilliklərini, qərəzsizliklərini qorumağa çağırır. İcma Ermənistan tərəfindən öz doğma yurtlarından deportasiya olunmuş, lakin bugünə qədər də beynəlxalq ictimaiyyətin, o cümlədən BMT-nin diqqətini çəkmədiyi Qərbi Azərbaycanlıları öz sıralarında birləşdirən bir icma olaraq insan hüquqlarına münasibətdə ikili standartların siyasiləşdirilmənin qəbul edilməz olduğunu vurğulayır. BMT-nin insan hüquqları üzrə ekspertlərinin açıqlamasında bir sıra lüzumsuz siyasi mesajların yer alması bir daha onların öz mandatlarını aşdığını, kənardan təlimat aldıqlarını göstərir. Bu xüsusda icma BMT ekspertlərinin insan hüquqları üzrə mandat daşıyıcıları sistemini gözdən salmamağa çağırır. Qərbi Azərbaycan cəməsi BMT ekspertlərini dövlətlərin suverenliyinə və ərazi bütövlüyünə hörmətlə yanaşmağa, yanlış terminologiya və toponimlərdən istifadə etməməyə çağırır. Rusiya-Ukrayna müharibəsi canlar almağa davam edir. Donetsk vilayətinin Pokrovsk şəhərinə edilən hücum nəticəsində xeyli sayda ölən və yaralanan var. Avqustun 7-si axşam saatlarında Rusiya ordusu Ukraynanın Donetsk vilayətinin Pokrovsk şəhərinə raket hücumu həyata keçirib. Bu barədə Ukrayna kütləvi informasiya vasitələri məlumat yayıb. Qeyd olunub ki, atılan raket yaşayış binasına düşüb. Hadisə nəticəsində 7 nəfər ölüb, 67 nəfər yaralanıb. Bildirilib ki, yaralanan şəxslərdən 29-u polis əməkdaşı, 7-si xilas edici, 2-si isə az yaşlıdır. Onlardan bəzilərinin vəziyyəti ağır olduğundan ölü sayının artacağı istisna olunmur. Bu
Vaxtilə qara qitəni müstəmləkəyə çevirib sömürən Fransa, Afrika dövlətləri müstəqiliyə qovuşduqdan sonra doların yaxasını buraxmadı. Lakin tarixin gedişatı dəyişmək üzrədir. Afrika xalqları çoxdan anlayıblar ki, özünü müttəfiq kimi qələmə verən Macron olaraq xoşbəxtlik gətirməyəcək. Elə fransız senatorlar da bu reallıqların fərqindədirlər. Müxtəlif siyasi qüvvələrə mənsub 94 fransız senatoru ölkə prezidenti Emmanuel Macrona Afrikada dövlət siyasətinin uğursuzluğuna dair açıq məktub göndərib. Bu barədə Le Figaro qəzeti məlumat yayıb. Məktubun müəllifləri senat sədrinin xarici əlaqələr üzrə birinci müavini Roger Carucci, senatdakı Respublikaçılar fraksiyasının rəhbəri Bruno Retailleau və senatın xarici işlər və müdafiə komitəsinin sədri Christian Cambondo. Senatorların fikrincə Niger, Mali, Mərkəzi Afrika Respublikası və Burkina Faso kimi Afrika ölkələri Fransanın siyasi, hərbi və iqtisadi təsirindən imtina edib. Bildirilib ki, Côte d'Ivoire və Senegal kimi Fransaya yaxın sayılan ölkələrdə rəsmi Parisə qarşı kütləvi aksiyalar keçirilir. Bundan başqa Parisin Əlcəzair, Mərakeş və Tunislə də mürəkkəb münasibətləri var. Senatorlar qeyd ediblər ki, dünənki Fransa Afrikası, hərbi Rusiya Afrikası, iqtisadi Çin Afrikası və diplomatik Amerika Birləşmiş Ştatları Afrikası ilə əvəzlənir. Məktubun müəllifləri ingilis dilinin artan populyarlığı ilə əlaqədar olaraq qitədə fransız dilinin rolunun tədricən azalmasına da diqqət çəkiblər. Davam edirik. Həbsdə olan Demokratiya və Rifah Partiyasının sədri Quba Dibadoğlu ilə bağlı istintaq davam edir. Onun işi ilə əlaqədar daha bir nəfər saxlanılıb. Sosial şəbəkələrdə Quba Dibadoğlunun işi ilə əlaqədar Fazil Qasımovun Türkiyədə saxlanılaraq Azərbaycana gətirilməsi və həbsi ilə bağlı məlumatlar yayılıb. Xəbəri Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Baku TV-yə təsdiqləyiblər. Bildirilib ki, cinayət işi ilə əlaqədar axtarışda olan Fazil Qasımov ölkəyə gətirilib. Daxili İşlər Nazirliyinin əməkdaşları onu həbs edərək istintaqa təhvil verib. Qeyd edək ki, Quba Dibadoğlu cinayət məcəlləsinin saxta pul və ya qiymətli kağızlar hazırlama, əldə etmə və ya satma mütəşəkkil dəstə tərəfindən törədildikdə maddəsi ilə ittiham olunaraq həbs edilib. Nərmanov rayon məhkəməsinin qərarı ilə onun barəsində 3 ay 26 gün müddətinə həbs qəti imkan tədbiri seçilib. Bakıda ev sahibi kiraya saxladığı şəxsi bıçaqlayıb. Ağır xəsarət alan həmin şəxs elə evdə də ölüb. Polis əməliyyat axtarış tədbirləri ilə ev sahibini saxlayaraq istintaqa cəlb edib. Bəs cinayətə səbəb nə olub? Mart 29-da daxil olan məlumat əsasında istintaq orqanları Suraxanı rayonu Əmircan qəsəbəsi, Atamoğlan Rızaev küçəsi ev 568 mənzil 7-yə baxış keçiriblər və içəridə 1972-ci il təvəllüdlü Gəncə sakini Fəxrəddin Əsədovun meyiti aşkarlanıb. Bununla bağlı Suraxanı rayon prokurorluğunda qəsdən adam öldürmə maddəsi ilə cinayət başlanılıb. Müəyyən edilib ki, Fəxrəddin Əsədov onunla bir mənzildə yaşayan Ravil Baybəyov tərəfindən öldürülüb. Belə ki, narkotik vasitə tələbatı ilə bağlı bədənində yaranmış ağrılar səbəbindən qışqırıb səs-küy saldığı üçün Ravil Fəxrəddini sakitləşdirməyə çalışanda sonuncu onun ünvanına nalayıq ifadə işlədib. Bundan qəzəblənən Baybəyov masanın altında olan mətbəx bıçağını götürərək Əsədovun döş qəfəsinə güclü zərbə indirib. Daha sonra Ravil Baybəyov evi tərk edib və bıçağı yerə tullayıb. Yoldan keçən tanımadığı şəxsə yaxınlaşaraq, evində qalan tanışının özünə bıçaqla xəsarət yetirdiyini deyərək, ondan təcili tibbi yardım çağırmasını istəyib. Təxminən 20 dəqiqə sonra gələn təcili tibbi yardım işçiləri Fəxrəddinin artıq öldüyünü bildiriblər və polisə məlumat verilib. İş üzrə dindirilmiş Ravil Baybəyov hadisənin təsadüfən baş verdiyini və əməlindən çox peşman olduğunu deyib. İstintaqı ifadəsində Ravil Baybəyov bildirib ki, Fəxrəddin Əsədovla təxminən 3 il əvvəl tanış olub. Narkotik vasitə istifadəçisi olduğunu biləndən sonra aralarında dostluq münasibəti yaranıb. Hətta Fəxrəddin ona qalmağa yerinin olmadığını söyləyəndə onu öz evinə aparıb. Evində yaşamasının əvəzində isə ondan pul almayıb. Əksinə, yemək-içmək məsələsini çox vaxt özü həll edib. Martın 28-i Fəxrəddin Əsədovun gətirdiyi narkotik maddəni qəbul ediblər. Növbəti gün Fəxrəddinin yenidən narkotik vasitə istəməsi məlum qətillər nəticələnib. Məhkəmə iclasında Ravil Baybəyov ittiham üzrə özünü qismən təqsirli bilib.
Zərər çəkmiş şəxsin hüquqi varisi, yəni Fəxrəddinin bacısı Kəmalə Əsədova təqsirləndirilən şəxsi bağışladığını deyib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Ravil Baybəyov cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 16 il müddətinə azadlıqdan məhrum edilib. Dayanacaq üçün xüsusi yer ayrılsa da, avtobus sürücüləri həmin yeri ya görmür, ya da qəsdən görmək istəmirlər. Söhbət Biləcəri dairəsindəki avtobus dayanacağından gedir. Əməkdaşlarımız mövzunu araşdırıb, gəlin görək səbəb nədir? Əziyyətdir, günün altıdır, mura kölgədir. Bizim üçün mura əziyyətdir, amma gedib orada dayanırıq, avtobuslar yenə də burada dayanır. Dayandığına görə biz də məcbur burada dayanırıq. Olsun ki durumda, harada dayanacaq? Biləcəri dairəsində dayanacaq pavilyonu olsa da, avtobuslar həmin yerdə yox, qarşı yolda saxlayır. Buna görə sərnişinlər də bu istiqamətdə gözləməli olurlar ki, bu da onlar üçün çətinliklər yaradır. İnsanlar yayda günəşin altında, soyuq aylarda isə yağış və qarın altında avtobus gözləmək məcburiyyətində qalırlar. Yağışda da məcburuq ki, burada dayanaq. Ona görə ki, avtobus tez çıxıb gedir, biz də çatdıra bilmirik oradan bura gəlib çıxmağa. O gərəksizdir, qoyurlar ora. Zəhmət burada binib gedir. Yaxşı suyun altında burada dayanır o qatılması. Aparıb bura qoyublar. O gətirib bura qoydular, damatı burada istidən dayanır da. Yaşlı adamlar qalmışıq üstünün altında. O yol yəqin dardır, ona görə orada durmurlar da, burada hamı dayanır. Elə biz, mən burada neçə ildir yaşayanım, elə biz burada, açılandan burada. Avtobus sürücülərindən pavilyonlu dayanacağın qarşısında saxlamamalarının səbəbini soruşduq. Tüm maşınlar burada dayanır, ona görə burada saxlayırdı. Yəni ora dayanacağa girən yoxdur. Avtobusa gəlir. Ben vayla maşınlar gəlir, oradan girmək çətindir. İmkan yoxdur vayla çıxan maşınlardan oraya girməyə. Düz ora saxlamalıdır, amma girmək olmur. Balaca maşınlar imkan vermir. Yani çox da taksilər. İndi seyrəklikdir. Amma elə olur ki, heç ora girmək mümkündür. Seyrəklikdirsə, niyə ora daxil olmursunuz? Nəm də girmədik də ora. Məsələ ilə bağlı taksi sürücüləri isə bildirdi ki, elə bir 3 ay bundan qabaq qoymadılar biz burada durmağa. Bir dənə də avtobus olsun, bura girmədi, nə olsun? İki avtobus arxa-arxaya duranda uca probka yarandı, xac yarandı. Çünki onlar girə bilmirlər bu yola. Böyük həcmli avtobuslar bura heç biri daxil olamadı və kütləvi xac yaratdılar. Heç onda burada heç bir taksi dayanmırdı. Məsələyə aydınlıq gətirmək üçün Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinə müraciət etdik. Qeyd olunan ünvanda avtobuslar üçün cip tipli dayanacaq məntəqəsi mövcuddur. Lakin həmin ərazi taksilər tərəfindən zəbt edildiyi üçün avtobuslar dayanacaq məntəqəsinə daxil olmaqda çətinlik çəkirlər. Ekspertin sözlərinə görə problem Biləcəri dairəsində inşa edilən avtobus zolağındadır. Kiçik bir avtobus zolağı inşa edilmişdir, amma bugünkü gündə o tələbatı ödəmir. Çünki bugünkü gündə həmin ərazidə istifadə edilən elə bir avtobuslar, uzunluğuna malik olan avtobuslar var ki, o zolağa hətta zolaq boş olsa belə çətinliklə daxil olur və çətinliklə çıxa bilir. Onun üçün də maraqlı deyirlər ki, yəni oradan istifadə edilən avtobus sürücüləri və ya digər şəxslər ora daxil olsunlar. Çünki bu zaman belə ərazi sıxdı, müəyyən dərəcə kiçik bir qəza olur, bardyuru əzirlər, bardyurun üzərinə çıxırlar. Ona görə də ən yaxşı qərar o zolağın yenidən qurulması və yaxud ləğv edilməsi ilə başa çata bilər. Sonuncu süjetimiz isə Şamaxıda şəhid adına yaraşmayan küçə ilə bağlıdır. Burada yaşayan 300 ailənin problemlərini saysan tükənməz. Aidiyyatı qurumlardan isə onların dərdlərinə çarə olan tapılmır. Daha ətraflı süjetdən biləcəksiniz. Vətən müharibəsi şəhidi Ziyad Zərbəliyevin adını daşıyan küçənin problemləri illər ki yığılıb qalmaqdadır. Küçənin kanalizasiya xəttinin olmaması, həmçinin içməli suyun olmaması burada yaşayan insanların narazılığına səbəb olur. 300-dən çox ailə susuz və kanalizasiyasız qalıb. 10 ildir bu məhəllədə yaşayırıq. Su, kanalizasiya mümkün deyil. Çambolar düzəldiblər, üstünə şifri qoyublar, uşaq azdan düşür içərisinə. Çox azına dağlı vəziyyətik. Su idarəsinə deyirsən, deyir, get kimə deyirsən, deyir, biz necə yaşayaq bəs? İçdiyimiz suyuna paltar yoruq, çatışdırmaq olmur. Qoşdan işıq gətirmişik.
da paltar yanı koşup işlədə bilmirik. Yol üst tərəf asfaltdır, alt tərəfinə bax bir şey baxan yoxdur. Əsas əhali də bir 300-400 ailə asfaltdan aşağı yaşayır. Dar küçədir, hərə bir 2 metrəlik şampon qazanda görürsən ki, ya maşın düşəcək ora, ya bir insan düşəcək. Pəncərəni açırıq ki, zəhrimiz çatdırır, açırıq pəncərəni iyi götürür, örtürük, özümüzün bağrımız çatdırır. Suyu alır 20 mata, 3 tonu, bir gün orta gedmir, yayın günüdür. İçməlisin pılla gətirir, bu hardan almalıdır, bu ailəsini dolandırsın, suyu gətirsin. Özdəki şəhərin mərkəzi, turizm mərkəzidir bura. Burada turizm mərkəzi yox, kənd mərkəzi də göstərmir. Yaşayış olmayan yeri aparıb orada dəriyə kanalizasiya çəkirlər. Yaşayış olan masifə bura kanalizasiya çəkmirlər. Yarıya qədər asfalt çəkilib, yarıdan özə palçıqdır. Uşaqlarımız məktəbə gedib gəlir, marşrut yoxdur. Gündə məcburuq ki, 4 manat taksiyə 2 manat, otelə 2 manat ödəyib, o da çatdırmaq olmur. Neçə dənə uşaqlarımızı it tutub, balnisiya aparılıb, iğnə vurulub. Valideyn də məcburdur işindən, gücündən, çörək pulsundan ola o uşağın apara məktəbə, gətirə məktəbdən. Sahibsiz itlərdir, qışda heç küçəyə çıxmaq olmur. Məsələn, valideyn aparır, gətirir, valideyn özü də qorxur. İtdir, hürür, cumur. Bax, Allah, fakt, səsi də gəldi. Şamaxıran İcra Hakimiyyəti və Adiyyəti bələdiyyələrlə birlikdə Şamaxı şəhərinin kənarında sahibsiz itlər və bağlı müvafiq sığınacağın yaradılması nəzərdə tutulmuşdur. Hazırda Şamaxı şəhərində asfaltlaşma işləri davam etdirilir. Yəni, indiyə kimi 70 kilometrdən artıq küçələrə asfalt örtüyü vurulmuşdur. Eyni zamanda bildirmək istəyirdi ki, Şamaxı şəhəri istiqamətində, yəni Şamaxı şəhərinin əhatəsində 3 marşrut istiqaməti üzrə 5 marşrut fəaliyyət göstərir ki, bu da hazırki tələbatı tam ödəyir. Azərsu Açıq Səhəmdar Cəmiyyətindən isə mövcud problemlə bağlı bildirildi ki, Şamaxı şəhəri 10A ünvanı yeni yaşayış masivində yerləşir və vaxtı ilə icra olunan layihənin tərkib hissəsi olmadığından su təchizatı və kanalizasiya şəbəkələrinin inşası həyata keçirilməyib. Həmin ünvanlarda içməli su və kanalizasiya şəbəkələrinin inşası nəzərdə tutulub. Belə hörmətli tamaşaçılar, bugünlük məndən bu qədər. Siz isə gördükləriniz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət edə bilərsiniz. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkələrdən izləməyi unutmayın. Sağ olun, salamat qalın, qismət olsa görüşərik.